Saatlı Mədəniyyət Sarayının təmiri ilə bağlı, Saatlının böyük su layihəsi ilə bağlı, kanalizasiya layihəsi ilə bağlı Sadəddin Cabbarov dövlətə milyonlarla ziyan vurmuşdur. İcra başçıları içində korrupsiya kralı kimi ad çıxarmış keçmiş Saatlı rayon icra hakimiyyəti başçısı, hal-hazırda Sabirabad rayon icra başçısı Siracəddin Cabbarovun törətdiyi əməllər Saatlı cəmaatına hələ də əziyyət verməkdədir. Bunu rayon sakini, jurnalist fəaliyyəti ilə məşğul olan Cahangirov Surxay da xüsusilə qeyd edir. İllər ərzində dövlət büdcəsindən rayonun abadlaşdırılması, eləcə də kanalizasiya və bir çox infrastruktur layihələri üçün milyonlarla manat pul ayrılsa da, bu işlərin heç biri görülməmiş qalıb. Rayon sakinləri ölkə başçısından keçmiş icra başçısının həbsini və mənimsənilmiş pulların aidiyyəti üzrə yenidən eyni layihələrin icrasına yönləndirilməsini xahiş edirlər. Saatlı rayon sakini qaynarxət.com saytının bölgə müxbiri Cahangirov Surxay Şaxanov. Nə qədər çoxsaylı şikayətlərimiz, çıxışlarımız olsa da, hələ də Saatlının keçmiş korrupsiya kralı Sadəddin Cabbarovla bacaran tapılmır. O müxtəlif hilələrlə ölkə başçısının 25 milyon manatına yiyə çıxmışdır. Saatlının Arəhimli kəndində Kiçin Gölün doldurulması ilə bağlı, Saatlıdakı azsaylı 5 mərtəbələrin təmiri ilə bağlı, Saatlı Mədəniyyət Sarayının təmiri ilə bağlı, Saatlının böyük su layihəsi ilə bağlı, kanalizasiya layihəsi ilə bağlı Sadəddin Cabbarov dövlətə milyonlarla ziyan vurmuşdur. 2015-ci il Saatlının böyük su layihəsi Sadəddin Cabbarov və Mirzacan Xəllov üçün tort layihə olmuşdur. Sadəddin Cabbarov nəinki layihədə göstərilən Qırağlı, Mısabəli, Bəylik, 5 mərtəbə, Saatlı Mərkəzi Xəstəxanasına su çəkmədi. Hətta Saatlının Mirzalar kənd, Sultanabad, Qarayev kənd, Xanlar kənd kəndindəki 50 kilometrə yaxın su borularını söküb satmışdır. Saatlıya son zamanlar təyin olunmuş icra başçısı Elmir Məllim gəldiyi vaxtdan pis vəziyyətlər vəziyyət Böyük Vətən müharibəsi ilə bağlı, koronavirusla bağlı pis vəziyyət, çətin vəziyyət olsa da bugün o bütün Saatlının işləri ilə bağlı böyük start götürüb, yazın gəlişi ilə bağlı Sadəddin Cabbarovun kadrolarına ibarət Azad Kazımov kimiləri işdən azad edib Böyük birlik yaradıb, işgüzar adamları təyin edib ora. Elmir müəllim çox işgüzar adamdır. Onun gəldiyi gündən onun işgüzarlığı hiss olunur. İdarələrin, idarədəki korrupsiya hallarının yığışdırılması ilə bağlı, kənd yollarının çəkilməsi ilə bağlı, su kanallarının çəkilməsi ilə bağlı, Sadəddin Cabbarov dövründən qalan problemlərlə bağlı, işlərə böyük start vermişdi. Və o vaxtı Sadəddin Cabbarovun memarı Yusuf Əli İskəndərov həbs olunsaydı, Sadəddin Cabbarovun onun əlaltılarının cinayət işləri açılardı. Mən xahiş eləyirəm dövlət başçılarından. Niyə görə Sadəddin Cabbarovun korrupsiya əməlləri cəzasız qalır? Onun əlaltılarını Sadəddin Cabbarovun cəzalandırılmasın bütün Saatlı əhalisi.